İnsanlar bəzilər mənə rəylərdə özünü ağıllı kimi bilərək sözlər yazırlar. Mən mənim izləyicilərim üçün danışıram. Məni izləməyənlər geçsinlər TikTok'da olan gic-gic yarışmalara baxsın, vaxtını keçirsinlər. Məni izləyən kəslər zaman gələndə ehtiyatlı olacaq və nə olacağını mən onlar üçün deyəcəm. Hal-hazırda dünya hərəkət edildiyini çox gözəl mən görürəm, hiss edirəm. Və görməyənlər də oturub özlər üçün model yarışmalara, TikTok yarışmalara, bəzi gic-gic şeylərə başı qataraq özlər üçün yaşayır, vaxtını keçirdirlər. O zamana da 2025-inə qədər az qalıb. Məni izləyənlər üçün hər saniyə, hər dəqiqə nə edəcəyini təbii ki, mən deyərəm. Qalanlar üçün vecimə də umurumma da deyil. Gic-gic adamlar da mənə rəy vermasınlar. 2025-ci ilə qədər də nələr olacağını görəcəksiniz. Azərbaycanda da 2025-ci ilə qədər Türkiyədə olduğu kimi ona oxşayan büyük bir zəlzələ və sellər, fəlakətlər olacaq 2025-ci ilə qədər. Bu mənim şəxsi fikirlərimdir, düşüncələrimdir. Kiməsə xoş deyilsə, təbii ki, məni izləmə. Mənim hisslərimi, düşüncələrimi ifadə edirəm. Zaman gələndə bu şeylər düz çıxanda məni izləyən adamlara özümü qorunmuş xəbərdarlıq olmuş olar. O izləməyən, o bəzi TikTok'da yatanları da mənlərlə öləcək cəhənnəmə ki, özü bilər. Kimlər ki, məni işidir, ağıllıcasına hərəkət edəcək, gedib həyat evləri köçəcək, gedib sellər olan yerlərdən uzaq duracaq, təbii ki, qulaq asan kəslər yaşayacaq, istədiyinə nail olacaq. Yaşam uğrunda savaş gedən bir dövr yaşayırıq. Kimlərsə jeton qazanmaqla, oranı buranı çıxardıb göstərməklə, oranı baxıb vaxt keçirdən insanlar mənə rəy yazmasınlar. Özünü ağıllı hesab edənlər yazmasınlar. Mən bu sözləri bugün demirəm. Mən bu sözləri neçə illərdir dayanmadan deyirəm. Və low xəbər, bəd xəbər, gic xəbər deyənlərə də deyirəm ki, baxma, heç kimə məcbur eləmirəm şəxsi səhifəmə girib baxmağa. Başa düşdünüz? Ölən öləcək, qalan qalacaq. Mənə nə? Mən ki, özümə baxan, mənim tərəfdarlığı olan, mənim üçün düşüncələrimə qulaq asan insanlar üçün deyirəm. Dünyada bir tərəfdən mən sizə demişdim, gülüş hərəkətlər, şov, nə bilim, biz belə bir tədbirlər, şov proqramlar, TikTok'da eyləncələr yaradır, bir tərəflərdə ölüm. Əsas dünyada masonların məqsədi dünyada insan azaltmaq, ölümün çoxaltmasıdır.